Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük. 11 avqust 2024-cü il, iki baş kasıb malları satılır. Buyurun, baxın, dəyərli izləyicilər. Hal-hazırda biri ikinci qarnadır, biri erkək balaynandı, digəri isə dişi balaynandı. İkisi də sağlam maldır, mal sahibi dediyinə görə. Hal-hazırda sağlırlar, mal sahibi sağmır, yəni gördüyünüz kimi balaları əmir. Qiymətin cüt 2500 manata sahibi deyir, real alıcı olsa aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın və hər kəsdən xahişim odur, videoları axıra qədər baxın, like verin, bəyənin. Gördüyünüz kimi bu iki baş yanı balalı malın cüt qiyməti 2500 manatda aşağı yeri var.